hökumət onlara pul verir, havaya oturmasınlar orada. Göyçay rayon sakini Fəxriyə Fətullayeva 10 min manata yaxın aliment pulunu ala bilmir. O deyir ki, Göyçay rayon məhkəməsi verdiyi qərarların icrasına laqeyd yanaşır. Fəxriyə xanım deyir ki, imkansızlıqdan övladlarını saxlaya bilmir. Nə vaxta qəbula gedirsə, onu qəbul edən olmur. Fəxriyə xanım tələb edir ki, Göyçay rayon məhkəməsi və icra proporsiya şöbəsi onun hüquqlarını bərpa edib, ona düşən alimentin verilməsi istiqamətində işlərin icrasına başlasınlar. Problem budur ki, alimentimi ala bilmir. 10 mindən də yuxarıdır. Bu uşaqları döyütmüşəm, əziyyət çəkmişəm. 10 mindən yuxarı alimentimi ala bilmirəm. Ha vaxtı gəlmişəm, bura mənə yola verib də. 150 manat bir alıbla, 40 manat bir alıbla, 30 manat bir. Bu boşda uşaqları mən böyüdə bilmirəm. Nətə əkibdir uşaqlarımın alimentini versin. Ha vaxt gəlmişəm, mənə yol eləyib də. Get, get, get. Hava kimi gedim mən, hava kimi. Özümü öldürmək istəyirəm. Bax, bura yox, bura yığılmışam. Hamısının əlindən. Onca tıncıxmışam buradan. Mən alimentimi alsınlar, versinlər. 10 mindən də yuxarı alimentdir. A vaxta gəlmişəm, mən qaytarıbdır. Mən də xahişim budur ki, aliment, camat alimentini aldığı kimi mən alimentimi alacaq. Ailə qurduğum oğlan hər ayda gətirirlər 200 manat alıb birinci arvadına verir. Amma mən alimentimi almırlar. Sizdən xahişim budur ki, mən alimentimi alsınlar. Bir daha özümü öldürəcəm. Çünki 4 dənə də uşaqdır. İkisi bir yoldaşındandır, ikisi bir yoldaşından. Ondan alırlar, bu tərəfə verirlər, bizim alimentimizi alıb vermirlər. Çünki bax, bura yox, bura yığılmışam bunların yanına. Hikmətdir, İlqardır, Torquldur. Müraciət edənlər deyirlər sizə? Deyirlər ki, gedib gətirir. İndi deyirəm ki, gəl gedək onun dalından, bir gün getsəm, sabah getsəm, sabah getsəm, bir gün. Zəng edirəm, zəngimi daşmırlar. Mənə düşüb bambulu yerinə qoydular. O gün gəldim burada, yağışda qiyamətdə xəstə düşdü. Başımdan problemim var, kağızlarım evdədir. Mən alimentimi alsınlar, versinlər, mən bunu istəyirəm. Hamının alimentini aldıqları kimi alsınlar. Hökumət onlara pul verir, havaya oturmasınlar orada. Hökumət onlara pul keçirir. Hər ayda hökumətdən pul alıb yiyirlər. Məsələ ilə bağlı video materialda da keçən tərəflərində mövqeyini işıqlandırmağa hazırıq.